Ama bu defa söz vermiş hiçbir şey 6 ay olmayacak. Harbisa bir... 5 ay 10 gün. Böyle bak bu. Yavaş yavaş. Ama bele bele burası. Bir daha dedi yakşı bir daha. Bize yollar ayrıldı çok dersli. Bu ne demek dostlar? İndi Boris başka müelliflerden işlese. Siz ondan incimezsiz ki. Söz yazarı, bestekar. Öyle bir şey bize təqdim eləyə bilər ki, kimliyindən, nəliyindən, neçə yaşı olmağından fərqli olmayaraq. Yani bu bizi çəkə bilər, xoşumuza gələ bilər. Biz böyük məmnuniyyətlə onu işləyə bilərik. Əgər o Barisə müsbət nəsə bir şey gətirəcəksə, Tərlan onu böyük məmnuniyyətlə eləyər, həmçinin də mən. Fərq demişkən, ilk dəfə idi ki, mahnında şeir səsləndi. Musiqili komediya teatrının aktrisası Gültac Əlili. Məncə dəyməz bu qədər sürməyə. Əlinə insanlar tanıyacaq. Bundan əvvəl bir daha məsələn mənimlə gəlir ki, indi radio DJ-lərində dediyinə görə bu mahnını bizdən soruşdular ki, bunu kim oxuyur, maraqlıdır, yenilikdir, yeni mahnıdır. Hə, bu hardasa bizi sevindirdi ki, hə, biz nəsə maraqlandıra bildiyi insanlar. İndi bundan da əgər eyni effekti görəriksə ki, bir daha biz klip çəkmişdik. Əgər bundan da eyni effekti görəriksə, o zaman yəqin ki, fikirləşəcəyik. Azər Şirin bu mahnı haqqında yaman iddialı danışdı. Hələ ki, stradamızda belə bir şey, yəni bu qədər keyfiyyətli görülmüş ikinci bir iş, həm xatırlamıram. Tərlan Əlişi var orada, ona görə də yəni o işdə keyfiyyətinə şübhə ola bilməz. Söz barəsində iddialı da olsa, yəni bunu mən yazmışam və dediyim şeyin də arxasındayım ki, yəni yaxşıdır, keyfiyyətlidir. İfa da həmsinin özünə məxsusdur, yəni biz bu insanda iddialıyıq. Siz tez-tez müsahibə alın bizdən, bunlar mən ancaq müsahibələrdə tam tərifləyirlər. Xahiş edirəm sizdən tez-tez gəlin, bunlar məni tərifləsinlər, yoxsa mənə asıb kəsirlər burada. Barisi asıb kəsən dostlara başqa mövzuda suallarımız var. Azər, Niyam Səlaminin Star Life-a müsahibəsindəki bu fikri onu tənqid hədəfinə çevirdi. Əsrin söz yazarları var, heç kim məndən inciməz. Kənan Əmimdir, Azər Şirindir, Leylidir. Bu barədə sən nə deyirsən? O adamın şəxsi fikirdir. Mən bir şey deyə bilmərəm. Mən gedib Niyamın cibinə pul qoymamışam ki, Niyam çıxıb mənə efirdə təriflə. Mən onun üçün sadəcə işimi görmüşəm, keyfiyyətli iş görmüşəm. O adam bəyənib və çıxıb mənim haqqımda xoş söz deyir. Yəni bu kimisə niyə qıcıqlandırmalıdır ki? Niyam özümüzünkiləri üstün tutsa da, bəzi ifaçılar, xüsusilə də musiqi sahəsində türk bəstəkar və aranjmançılarına üst tuturlar. Tərlan, bu barədə sənin fikrin nədir? Qaçmağa nəsə səbəb var yəqin ki, qaçırlar. Qınamıram. 1 il yarıma yaxındır. Bütün masterlərimi Türkiyədə elətdirirəm. Çünki niyə Azərbaycanda master eləyən yoxdur? Bu studiya sistemi ki var, biz o sistemi onlardan, texniki cəhətdə onlardan az bilirik. Yəni ki, bizim belə bir məktəbimiz yoxdur gedib oxuyaq, öyrənək. Amma onlarda çox məktəb var. Səs baxımından da öyrənməyə, aranjirovka baxımından da öyrənməyə. Düzdür, bəstəkarlığı heç kim öyrədə bilməz, bu ürək məsələsidir. Bəzən bizim insanlar klassik bəstəkarla bu indiki tələb olunan bəstəkarları ayıra bilmirlər. Elə bilirlər ki, bəstəkar hamısı Üzeyir Hacıbəyov olmalıdır, bəstəkar Tofiq Qulyev olmalıdır, Fikrət Əmirovdan Qara Qarayev olmalıdır. Hamısı belə olmalı, elə, əslində elə deyil. Bu dəqiqə dünyada bəstəkarlar deyək ki, 7 dənə not varsa belə loru dildə deyək, o üçündə yazırlar. Üç notunda heç nə başa, amma mahnı dünyada hit olur. Yaxşı Boris, bugün ifaçılar toylara can atır, amma sən bu bazardan kənar gəzirsən. O bazar mənə o qədər də maraqlı deyil. Birinci sənətdir. Hamısı belə. Birinci qoy, biraz özümüzü sənət olaraq göstərək. Biz belə davam eləyirik də, hər dəfə bir tərəfindən daha yaxşısını eləməyə çalışırıq ki, daha da yaxşı işlər görək, bir-birindən fərqli eləyək. Geriləməmişik, şükür Allah'a. İrəlidə yaxşı, yavaş-yavaş əziyyətləndir. Nədirsə, bu mənə xoşdur. Bu dəqiqə düşünür ki, mən necə eləyim ki, daha yaxşı olum. Daha yaxşı olandan sonra zaten türklər demişkən, o toy ona gələcək. Mən pul qazanmaq istəyirəm, bunlar qoymurlar. Belə danışırlar mənə məsələn. Yəni, hə, pul qazansın, amma elə pul qazansın ki, yəni o qazananda da biz də ondan zövq alaq, o özü də ondan zövq alsın. Yəni, əminəm ki, özü də bunu istəyir. Gah zarafat, gah da ciddi ittihamlarla danışan dostları hələ gələcəkdə çox işlər gözləyir. Bizə isə ancaq uğurlar diləmək düşər. Milyonlarla insanı ekran qarşısına toplayan Həyat Sən Nə Qəribəsən və Bir Aləm Var seriallarında heyecanlı anlar davam edir. Bu serialın qəhrəmanlarından maraqlı açıqlamalar da var. Xəzər televiziyasında yayımlanan Həyat Sən Nə Qəribəsən və Bir Ailəm Var serialının aktyorları ilə görüşdük. Star Life yenə də onları sorğu-suala tutdu. Onlar da rol aldıqları serialı bir tamaşaçı kimi izləyir. Amma maraqlıdır, görəsən serialı adam içində izləməyi sevirlər, yoxsa təklikdə? Tək olanda daha yaxşı olur məncə, hə? Tək olanda diqqətlə baxırsan. Çünki çox olanda
adətən görsən ki müzakirə film gedir amma müzakirələr gedir. Yəni fikir yayınır amma tək olanda özün baxırsan da. Mən baxanda dəhşət baxıram həqiqətən. Birinci internetdə tapıb baxıram, çəklişdə olanda sonra internetdə tapıram, baxıram. Təsadüfən evdə oldumsa həmin gün serialın düzdür, heç mən razıyam. Əsas tək baxmaq yaxşıdır. Çünki mən özümə tənqidi yanaşıram. Baxıram, baxıram, özdə belə baxıram. Baxıram, bunu eləmə, lazım deyil, bu artıqdır, yox, yox, lazım, tənqidi, yəni, baxıb heç vaxt özümə demirəm ki, bravo Zülfiyə, yarad, belə şey əsla, heç vaxt olmayıb. Sadiq ondan soruşdu ki, əgər məni sevmirsənsə, mənim şəklim sənin evində nə gezir? Bu bilirsə nə deməkdir? Ennarə öz evində Sadiqin, sənin ərimin şəklini saxlayır. Onlar bir-birlərini çoxdan sevirlər. Sənsə xəbərin yoxdur, yatmısan elə. Zülfiyə xanım oynadığı rola görə tez-tez tamaşaçıların aqressiyası ilə rastlaşdığını deyir. Bu, normal qəbul edirəm. Kimsə ola bilər. Məsələn, mən əvvəllər təzə serial başlayanda küçədə kimsə mən aqressiv baxanda sıxılırdım. İndi baxanda fikirləşirəm. Deyəndə deyirəm, bilirəm, ağca, laf gözəl, laf çatdıram, belə bir yumorla çıxıram məsələn içindən, belə desəm, öyrəşmişəm. Bilirəm nə deyəcək. Deyəcəklər ki, niyə o Sadiqə elə eləyirsən, o qız yazıqdır, niyə elə eləyirsən. Eyni cümlələr olacağına görə cümlələr artıq öyrəşmişəm. Sən burada nə işin var? Hı? Xəbərim var, Sadiq mən qovlayır evdən. Aa, nə gözəl. Ərim ilk dəfədir ki, mənim sözümü eşidir. Amma Qumru, bu dəqiqə işin başımdan aşır. Həm də ki, inandırım səni. Sən mənim üçün o qədər maraqsız insansan ki, fərqi yoxdur, sən o evdə qalırsan ya yox. Amma mənim dediklərimi eşidəndən sonra başım bu işə qarışacaq. Bu işlə də məşğul olacaqsan. Serialda iki sevənin arasında maniyə olduğunuza görə tamaşaçılar sizi qınıyır. Amma bir reallıq da var ki, hər kəs öz sevgisinə görə mübarizə aparır. Mən çəkildim kənara, sən xoşbəxt ol sözü ilə. Razısız? Yox, yox, mən heç vaxt o sözlə. O insanlar var, ayrılırlar, mən ona xoşbəxtlik, o mələhlik. Mən yox, yox, qarşılıqlı sevgi üçün mübarizə apararam. Əgər yolda maniələr olarsa, qarşılıqlı sevgi üçün. Axı, biz söhbət Ağca ilə Sadiq münasibətindən gedirsə, burada sevgi qarşılıqsızdır. Sən nə danışırsan? Nə şəkil? Şəkil də, şəkil. Mənim şəklim sənin evində nə edirdi? Üzür istəyirəm, mani oldum. Sən burada nə edirdin? Bizi güdürsən? Yox, ağlar eləməsin, niyə güdürəm ki? Bağışlayın. Deyirlər, mənfi rol oynamaq aktyorlardan daha çox bacarıq tələb eləyir. Elşən bəy, təcrübəli bir aktyor kimi bu fikir haqqında nə deyərdiniz? Baxır, yəni ki, o insan nə tərdin, həyatda nə tərdin, necədir? Mənfi rol oynamaq üçün müxtəlif əl tutmaq üçün yerlər olur. Yəni, xarakter yaratmaq üçün maraqlıdır. Amma ola bilər ki, sənin faktorun, sifət quruluşun, sən istəyirsən, amma imkan vermir və ki, sən onu oynayasın. Amma sən onu oynaya bilirsən, oynayırsan da. Amma belə ümumi vizual belə baxanda, amma elə olur ki, aktyor, yəni ki, onun bütün sifət quruluşu, o mənfi dediyiz rola uyğun gəlir. Və o, onun üçün də üzür, o əslində çox, məsələn, komediyanın özündə də improvizə eləməyə çox gözəl imkanları var komediyada. Kamil, sənin yanında. Onu bu qədər sevirsən? Gözdə. Bax! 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 Həsrət qalan versən, bax! Yaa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 a
Serialı izleyen herkes için maraqlıdır. Görəsən Ağca ne zaman pis əməllərindən əl çekib Həyatla Sadiqin qovuşmağına imkan verəcək? Önce ailə qurmamışdan qabaq elədiklər, bir də ailə qurandan sonra elədiklər. Bu cür mənfiliyi olan bir kadın, nə bilim, mübarizə aparan bir insan çəkilə əlin rahat qoya deyək ki, buyur Sadiq, həyat qovuşun. İnanmıram, çətin ki eləyə. Nə deyirik? Mübarizə aparırsan, apar. Bəs görək sənin mübarizənin nəticəsində Sadiq həyatı unudub, Ağcanı sevə biləcəyimi? Hər şey yaxın zamanda aydın olacaq. Serialı izləyənlər, növbəti bölümləri qaçırmayın. Qala qrupu parçalandı. İndi Qala adı ilə iki qrup fəaliyyət göstərir. Dostlar arasında müharibə gedir. Bəs görəsən hansı tərəf haqlıdır? Ceyhun Qala ilə Qala qrupunun keçmiş üzvləri arasında nə baş verdi? Bu işin axırına sonuna çıxmalıyam. Ceyhun küsülü olduğu həmkarı haqqında nə danışdı? Gərək belə o maskanı taxsın ki, mən durum səhnədə günayla oxuyum. Pulun xatirinə, nəyinsə xatirinə. Qala qrupundan xeyli xəbər var. Son vaxtlar qalmaqalla üzləşən qrup Starlife-a maraqlı açıqlama verdi. Və bu arada həm mənim, həm də qrupumun, qalanın işıq üzü görən yeni albumunu mən bütün izləyicilərə təqdim edirəm. Şirin dilli, şirin sözlü Qala qrupu arasında parçalanma baş verib. Artıq iki qrup Qala adı ilə fəaliyyət göstərəcək. Ceyhun bu məsələyə də aydınlıq gətirdi. Orada Qala, burada Qala, burada belə deyirəm ki, yox, xahiş edirəm, bu işin axırına, sonuna çıxmalıyam. Amma mənim o qədər vaxtım yoxdur ki, mən düşüm uşaqların dalına elə... Qrupdan bir nəfər çıxsa, məsələn, gedib özünə qala yaratsın, məsələn, vaxtında fəaliyyət göstərib, indi yox, gedib halallaşıb, gedib bilmir necə pul qazansın, istəyir ki, məsələn, hazıra nazir də bu məsələlər biraz rahat olur axı. Qrupdan gəlirlər, halallaşırlar ki, sağ ol, mən gedirəm, halallıq ver mənə. Bir ildən sonra görürəm ki, hansısa bir məkanda oxuyur, yanına da iki dənə uşaq qoyur. Məlum oldu ki, Qala qrupunun köhnə üzvləri ilə Ceyhun arasında problem baş verib. Hətta bu problem məhkəməyə qədər gedib çıxıb. Bu haqda Ceyhunun vəkili danışdı. Şəhadətnamənin sahibi, Qala Vakal qrupu şəhadətnaməsinin sahibi onlarla bağlı məhkəməyə müraciət edib. Və bununla əlaqədar 2010-cu ildə Sumqayıt Şəhər Məhkəməsi qətnamə çıxardı. Və həmin qətnamədən deməli, apellyasiya Məhkəməsi də, Sumqayıt Şəhər Apellyasiya Məhkəməsi də həmin qətnaməni qüvvədə saxlayıb. Həmin qətnamə üzrə də, deməli, Zahirov Emil Mübariz oğluna Qala Vakal qrupunun adından qeyri-qanuni istifadəyə son qoyulması, Cavid Zahirov Emil Mübariz oğluna Qala Vakal qrupu əmtəə nişanından istifadəyə qadağa qoyulması və bu barədə ASTV, ATV, ITV, Space TV, Lider TV, Xəzər TV, Aynəs Tele Radio şirkətlərinə məlumat verilməsi. Yox, yəni yenidən biz biz bununla bağlı dövlət orqanlarına müraciət eləmişik müvafiq. Ondan da başqa yenidən biz icra şöbəsinə müraciət edib, hansı ki qətnamənin əvvəl olmuş qətnamənin çıxarılmış qətnamənin icrasını həyata keçirən icra orqanına biz müraciət edib, yenidən bu məsələnin qaldırılması və həmin şəxs barəsində müvafiq tədbir görülməsini xahiş eləmişik. Ceyhun bu söz söhbətə görə onu günahlandıranlara belə cavab verdi. Cəmaat mənə qınağa çəkir ki, bəs Ceyhun sən nə istəsən, get solo ifalarını elə də. Deyirəm, bəs mən bu musiqiləri yazmışam, bəs bunları mən əziyyət çəkmişəm, o aranjmançıya xayiş edirəm, neçə eləyirsən, 4000 azeynə xayiş elə, mənə görə bu qiymət elə, ona xayiş elə, buna minnət elə, axırda da gəl günən qrupundan biri gəlsin, səndən halallıq istəsin ki, mən soloya çıxıram, mən başqa işlərlə məşğul olmağa gedirəm, sonra da gəlsin, bu biraz düzgün deyil axı. Ceyhun, qaydaq yeni albomunuza. Görürük ki, albomda küsülü olduğunuz həmkarınız Günay İbrahimli ilə olan duetiniz də yer alıb. Bəlkə Günay xanımla barışmısınız, xəbərimiz yoxdur. İnciklik var idi, indi biraz üzr istəyirəm, biraz bizə yaraşmır kimdənsə incimək. İndi bir ara əsəbləşdi, biraz əsəblərimizi o cilovlaya bilmədi. Gəzirəm bəlalı, bəlalı, gecələr yatmaq.
Unutmayıram.